magistralından Ağalbu kəndinə dönən yol qum çınqıldan ibarətdir. Yəni asfalt vurulmayıb da, asfaltı körpü yolmayıb zamanla yəni. Neçə kilometrdir burdan Almu kəndinə qədər? 5 kilometr. 5 kilometr. Xeyli məsafə var da. Bir qaz, bir də yol problemində istəsən. Suyu bollar. Suyu yaxşıdır. Cavad bəy böyük övladı idi ailədə. Neçə övladın böyük idi? 3 dənə. 3 övlad. İşte biri əsker idi, bir də oktav ilə gedir. Hə, 3 oğul atasısınız. Allah qalan övladlarınızı qorusun. İkinci övladınız əskərliyi başa vermək üzrədir, yoxsa təzə gedir? 8-ci aydan. 8-ci aydan. Digər övladınız da artıq çağırışçı deyilə. Oktyabrda gedəcək. Cavad haqqında nə deyə bilərsiniz? Ondan sonuncu dəfə kəndə yəqin ki, bir ziyarəti olmuşdu, görüşmüşdür. Gəlmişdi, kəndə əskərlikdən gəldim. 5 gün qaldı, getdi. 5 gün qaldı, getdi, 2 ay işlədi. Ağdara istiqamətində şəhid oldu, elə? Ağdara istiqamətində. Heç danışırdı mı? 18-i axırıncı zaman gedib. Ki, durumu barədə, vəziyyət barədə nə deyil? Bizə vəziyyəti deməz, bizə elə dedi ki, bir anı evi çatsınlar, nara. Hər şey qaydasınlar. Qardaşlar da demişdi ki, ataya, anaya deməyin, mən toydayım. Elə bir ayın 6-sından aparmışlar, 18-sından. 18-i axırıncı zaman gəlir, nara atmayın, hər şey yaxşıdır. Ona deyirdi ki, məktəb oxu, 7 dənə sənət öyrən, deyirdi ki, mən yox. Hərbçi olacaq. 7 əsgəri hərbi deyə olacaq. Harbi emeyliyi çox oldu. Harbi emeyliyi olmağına görə də qayt deyil. Həm də bayaq dediniz ki, kətdə ev tikirdi özünə, elə mi? Yara tikirdi ev qalıb. Buna görə kredit götürmüşdü. Mənim adıma kredit götürdü 15 min. 15 min. 15 min kredit. Kredit götürdü. Ev həyatımda yer var idi. Dedi ki, biz bu yeri yeskimə verim, amma yerimə 2 mərtəbə ev tikirəm. Mən şəhəri istəmirəm. Hansı bancdan götürmüşdü? Yelobancdan. Yelobancdan. Sonra 2 ay ödədi o kredi, mənim adıma götürdü. 2 ay ödədi, dön mən evcə bilmədim. Şəhid oldu, mən evcə bilmədim. Sonra verilərmədim məhkəmə, Şirvan məhkəməsini. Getdim, orada da fikrimi dedim, mən evcə bilmədim. Nəinə etdim, mən işim, iş yerim, yoldaşım işləmir, mən işləmirəm. Oradan gətirəm, mənə 300 manat pensiya hökumət kəsir, uşağım qoyur. Ona mənim sigər kumiyyə çıxarım. Mən belə maşından düşürəm, maşada yolları alırım da. 10-15 manada alırım, gətirirəm, aparım. Kənddən lankərin aparam. Onda da alam, gedəm alırım. Rəşdiyim. İşim yox, yürüyüm. Bəs məhkəmə nə dedi? Məhkəmədə nə bilir? Dedi, sən kirim saxlarlar, nə bilir, oyun. Onsa öyle gelmişdim, məhkəmədim. Banki çağırdı, bir banki çağırdı, siz o gəlməzsiniz. Mən dedim, imkanım yoxdur, gələ də bilmirəm. Borc eləmişəm, 300 manat pul eləmişəm, taksiyə gəlmişəm Şirvana. Mən nədər də gəlmə, mən 600 manat edirdi, 600 manatını harbən edirdi. Ayda 600? Bəli, mən şöbə edirdi, 2 ay edirdi, 3-cü ayda şahidi. Şöbə edirdi, onun. Mən icraya gedmişəm, demişəm, iş deyil, verəkdir. Bankin işçisi, mənim 2 dənə heyvanım. İş yerimdə yoxdur, mənim yoldaşımın da yoxdur. Sən onu müdiriyyətlə verdim, dedim ki, sən 15 bin bana nə əsasına vermişsən? Sənin bank işçisi gəlir bana, mənim evimdə çəkiliş edəyəndə, bana dedi ki, uşaq öz kartını göndərsin. Sənə sən atmanı. Uşaq öz kartını atır bura, maaş kartını atır bura. Mən də mənim telefonu, mən də atmışam, mən işçiyim. Onun maaşın əlaqədərində 15 bin pul verir. İki ay idi, şahid oldum, onlardan gəlsin. Mən ondan öz dərdini hərcə edəmişəm, evliyə bilmirəm. Tütürsüz mənim tütürsüz. İmkanım da yoxdur, evliyə də bilmərəm, mən hər yerdə bilmirəm. Yoxdur, da olsa evliyərəm, oradan gəlsin. Sadıq bəy, neçə yaşınız var sizin? Mən 46-79-də var. Qarılda zülümlə işləmişəm, mən böyütmüşəm. İndi də gəlb yapacağım, bu zaman. Gecə gündə daşların içində yatırım, balalar Allah səhəm edir.
səbirli olun. Allah rəhmət eləsin. Ruhu şad olsun Cavad qardaşımıza. O kreditlərlə bağlı bu kimi məsələlər bir ara ictimailəşəndə ayrı-ayrı bankların xoş məramlı addımlarının biz şahidi olduq. Yəni ümid edirik ki, Zelo bankın da kreditin farmı verir ki, şahidi olanların krediti bağlamasın. Bəli. Amma heç kim baxmır, deyirlər gəlir də. Orada bir ilə yoxum deyir, mən öz foyun üstünə gəlir, mən onu nətər edir. Yəni, mən köyünə evimi deyəsə olsa, yenə o pulu çıxarmaz. Canım yox deyir. Bilməyim, yaşa işim bu. Belimdə də qriyicə var, sana deyim, deyirlər. Gedimcəm, 10 gün Lankənin xəstəxanasında, markət yazılımda müalicə almışım. Belimdə yırtıq çıxdım. Sana deyim, deyirlər, ikamız deyirlər. İşləyə bilmiyorum. Mənim uşağım böyüdü dedi, o da sən işləməmən səni soğuklu. Təqaid ilə bağlı bir müraciətiniz olubmu? Yəni, bəlkə o müvafiq qurumlar sizə təqaid etsə bilər sağlamlığın məhdudlaşması ilə ara qədər. Müraciət eləmiyorsunuz, eləmi? İşlə bağlı müraciətlərə ilə ayrı-ayrı sektorlara müraciət edirlər. Məhdudlar da yazdırmış şey oldu. Dedilər deyil, vakansiya gələcəyindən, iş şəhərdə açılsa verəcəyindən. Hələ bir təşrif olmayıb, bilə mi? O gün də gelmişdim, rəhəmin dedim, iş dedik, gələn kimi xəbər edir. Dedim, gələn kimi xəbər edir, mən də belə bank məni burdan çıxıb, işlə yox. Mən haradan gətirir, verir. Mən acından edim, 300 manat mənə pensiya kəsir. Uşağım şəhid pulu ilə pensiya kəsir. Şəhid leytinant Məlik Öbüsal Bəxtiyaroğlu Yanvar 2000-ci ildə bəlirli 13.09.2022-ci il Bu da ermənilərin təxribatı nəticəsində qəhrəmancasına əlaş olan zabitimizin orada olur məkan. Almış kəndinin iki şəhidi buyur bu məkanda. Ruhları şad olsun. Sadıq bəy, danışdığımız ev şəhidimizin işlədiyi evi, nə? Ben zamanı deyir ki, 15 min neyin adı. İran ne inedim, yedim. Gel gör ne inedim. Şu an orada fırla kalıp gelmiş. Ben otobüsüm, ikinci mertebesi çekeyim. Otobüsüm güzelim, şakirlerimi girip bakardım. Eyvanda koymuşum, köyün evini eyvan. Evi ne vakti ki sizde, köyün evi? Köyün evi çok komik, 2000 gibi. İki otaqdı. Hə. Bu nədir? Dedi, bunu yəni. Belə bir uşaq dedi, yox. Kredit götürün mən öz adına, mən ödəyərim. Belə buna maya boyunca burada iki mərtəbəli ev deyik mənim üçün. Bir dənə otaqda siz yaşayın, bir yerdə yaşayın. Görmədi onu dəyişməyəm. Ne qaldı yəni? Mənim de imkanım yoxdur mənim. Bunu anaşıqa dikməyə gələk. 30-40 min pul olsun mənim. Dikim bunu, remont edin. Pul yuvara gəlir, çıxır bir dənə pul, 1 manat. Dikindi materiallar bağlaşıb. Ha, 1 manat. Yola xaçlar qəfiyə yatırlar, 1 manat. Şəhid Məhərrəməv Cavadın ev muzeyi. Əslində, bu ata ocağında elə eyvanda, dəhlizdə yaradılıb bir muzey. İnşallah yeni ev eşi dikiləndən sonra daha geniş bir şəraitdə Cavadın dövlət başçımız tərəfindən təltifləri, vətən uğrunda medalı, 3-cü dərəcəli vətənə xidmətə görə ordeni,
şəkilləri, şəxsi əşyaları, geyim ləvazimatları, şəkillər. Bunlar inşallah bir muzeyində düzülər. Yenə qardaşlar və deyil, canısı, canı, ata, anı, hər şey ola bilər. Mən də telefondan çıxıb ayın 1904-də bunu qardaşlar və deyil, telefondan çıxıb. Statüsdə paylayıb ki, hər şey ola bilər, üzümdən müqayət olun. Statüs qoydu 1904-də. Yaşdan sonra zangiyə çatmadı. Bunlarla komandirlər heç kim. 20-si bizə xalar edilir ki, biz onun kəndində şahid var. Sonra hamısı cəmat bildi, bizə deməyirdilər. Hansı şəraitdə şahid olmuşdu? Snayperlə yox? Snayperlə vermişdi, öyrəndi. Pekadaydı, pekaçıydı. O iki nə var, pekaçıydı, pekaçıydı. Da onlar bir yerdə iki dənə PKÇ olub, ikisini də vurub. Allah rəhmət eləsin. İnşallah adının əbədləşdirilməsində şahid olaraq bu xəbəri də eşidərik. Ümid edirik ki, halda orden və medalla təltif olunub. Dediyiniz kimi, növbəti təltifi də gözləndir. Ola bilsin ki, elə il mərasiminə qədər olsun. Bir istəyiniz, bir ananın, atanın istədiyim, hansı zamanım istədiyim. Bəli, o bayaq danışdı o qeydinə bağlı. Mənim imkanım yox. Verə bilmirəm. İmkanım olsa niyə verməyim? Hikmətin pulunu verir. O krizi mənim düzdür, mənim adımdadır. Uşaq götürür də o verir ki, mən dedi ki, bunu remont eləmək, elə onu ki, mənim şəraitim budur burada. Bir de o zərabları da çək edin, o da partaq-partaqdır bu. Uşağın da getdi, bir de mən şiddir. Hayat qoyuyorum, evim, mənim atam, anam. O şahid aydaları gəlir, mən gedirəm şahid aydaları il dönümünə, gedirəm onların ad günləri, onların evlərinə gedirəm, onların ev müzeyinə gedirəm. Mənim evimə yandım, onu tanırım. Mənim hayatıma çıxan, onu tanırım. Ya, utanmayın, utanmayın. Siz əlinizin qabarı ilə bunu hər şeyə gətiribsiz, üç övlad böyüdübsiz. Heç də, heç vaxt utanmayın. Hər zaman... Yox. İnşallah, bunlar da həllini tapar. Bir dənə ziyarətçi yanında tam bir dənə sərgəli yerə girsin inşallah. Dövlətimizin başçısının əsas mövqeyi ondan ibarət ki, ilk növbədə şəhid ailələri və qazilərimizə yüksək səviyyədə diqqət göstərilməlidir. Və ümid edirik ki, sizin də problemləriniz həllini tapacaq. O mənədə siz hər zaman qürurlanın, sadıq ki, heç zaman utanmayın. Siz Azərbaycan xalqını tənbihlərdən, qınaqlardan xilas edən oğullardan birinin valideynisiniz. O mədə hər zaman məğrur şəkildə başınıza diş tutun. Əlinizin qabarı ilə övladları böyüdübsüz. Ruhları şad olsun bütün şəhidlərimizin, Cavad qardaşımızın da. Allah vətəni qoruyan əsgər balları qorusun, sizin övladlar daxil və inşallah bu kəndə xeyir işlərə gələk bundan sonra və sizin də problemlərinizin həll olunması xəbərini eşitmək diləyi ilə.